Salam, hər vaxtınız xeyir, kanalımızın dəyərli izləyiciləri. Mən Səmir Rəfiyev hər birinizi salamlayıram. Bu günləri sizlər üçün Talıbovun 4-cü sinif şagirdləri üçün riyaziyyat kitabından təkrarlanan hadisələr 2 mövzusunu izah verəcəm. Həm şagirdlərimiz, həm ibtidai sinif müəllimləri, Miqə və sertifikatlaşdırılan ibtidai sinif müəllimləri Eyni zamanda da liseylərə hazırlaşan hər bir şagird bu tipli suallardan yararlana bilərlər, izahlardan. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan yararlana biləsiniz. Bizim ödənişli dərslərimizdən yararlanmaq istəyirsinizsə, 051 644 31 54 nömrəsinə yazaraq məlumat əldə edə bilərsiniz. 1-ci suala başlayırıq. Bir uşaq 5 addım irəli, 2 addım geri getməklə cəmi 70 addım atmışdır. O irəli neçə addım atmışdır? 60-dır. Demək, 5 e, addım irəli gedir, irəli, 2 addım geri gedir. Normalda 5-in üstünə 2 gəlirik, cəm addım olur 7 addım. 70 addımını bölürük həm geri həm də irəli addımların sayına 7-yə. Düşür 10 dəfə bu təkrarlanır. Bizdən irəli addımları soruşur. İrəlidə 5 addım gedir. 5-i vururuq 10 dəfə təkrarlandığına görə 10-a. 50 addım irəli gedə bilər. 2-ci sualda da bizdən deyir ki, bir uşaq 5 addım irəli gedir, 2 addım geri gedir. Cəmi 70 addım 60-dır. O geriyə neçə addım atmışdır? 60-dır. Eyni misalın geriissin bizdən soruşur və geri soruşduğuna görə biz geri addımların sayına vururuq təkrarlananı. 10 dəfə təkrarlanıb 2-ni vurarıq ona. 20. 20 addım geri atıbdı. 2-ci sualımızın da düzgün cavabı C variantı olacaq. 3-cü sualımıza baxaq. 3-cü sualda deyir ki, bir uşaq 5 addım irəli gedir, 2 addım geri gedir. Cəm 76-tm 60-dır. O ilk durduğu yerdən neçə addım irəli düşmüşdür? Demə, 5 addım irəli gedir, 2 geri gedir. Bu cəm addım atır 7 addım. E, i̇lk durduğu sözün misalda bizdən tələb elirsə, 5-dən çıxırsan 2-ni, qazancı qalır 3 addım. Yəni ilk durduğu yerdən baxaq. 1 atdım, 2, 3, 4, 5 atdım gedib. 6, 7 ger gedib və 3 atdım bunun qazancıdır. 3 atdım ilk durduğu yerdən qazancıdır. Və 70-i bölürük 7-yə, düşür 10 dəfə. 10 dəfə təsirlənin. Onu da vurarıq 3-ə, 30. Deməli düzgün cavabımız olacaq A variantı. İl çıxdığı yerdən 36 irəli düşə bilər. Növbəti sualımız 4-cü sualdır. 4-cü sualda bizə deyir ki, 4 addım irəli, 1 addım geri hərəkət edən bir adam cəmi 54 addım atmışdır. O irəli neçə addım atmışdır? Demək, 4 irəli atır, 1 geri atır. Geri Və ümumi neçə addım oldu? 4-ün üstünə 1 gəlirik, olur 5 addım. 54-ü bölərik 5-ə. Düşəcək 10 dəfə, qalıq qalacaq 4. İndi irəli addımlarını soruşursa bizdən, 10-u vuraq 4-ə. 10 * 4 = 40. Və 4 qalıq addımımız da bunun üstünə gələr. Olacaq 44 addım irəli 60-dır. 5-ci sualda da bizə deyir 4 addım irəli, 1 addım geri getməklə cəmi 54 addım atmıb. O geri neçə addım atmışdır? Geri biz e, 4 addım irəli gedir, 1 addım geri gedir. Biri də vurarıq tapdığımız təkrarlanan ona. Olacaq 10 addım geri atır. Cavabımız C variantı. Növbəti sualımız 6-cı sualdır. 6-cı sualda həmin ıı, sual tipinin ilk durduğu yerdən bizdən soruşur. Deyir ki, 4 addım irəli, 1 addım geri hərəkət edən bir adam cəmi 54 addım atmışdır. O ilk durduğu yerdən neçə addım irəli gedər? Demək, 4 irəli gedir, yazırıq. 1 geri gedir. Baxaq görək bu nə qədər qazanc əldə eləyir. 4 addım irəli, 1 addım geri getmə ilə. 4-dən çıxıram 1-i, 3 addım qazancdır və 54-ü biz bölürük 4 + 1-ə, 5-ə. 5, 5 addım. Bölündük 5-ə, düşdü 10 dəfə qalıq 4. Və onu vururuq 3-ə, üstünə də bu 4-ü qalıq irəli addımların qalığını gəlirik. 30 4 addım irəli düşmüşdür. Cavabımız B variantı. Növbəti sualımız 7-ci sualdır. 7-ci sualda baxaq. Dir 7 addım irəli, 2 addım geri hərəkət edən bir adam cəmi 89 addım atmışdırsa, irəli neçə addım atmışdır? 7 irəli 2 geri zamlıçı olur 9-a atdım və 89-u bölürük 9-a. 9 dəfə düşür 81, qalıq qalır 8. <coughs> İndi 9 dəfə təkrarlanır. Bizdən irəli addımları soruşursa, 7-ni vururuq 9-a. 63 qalıq addımlardan 8-dən 7-sini gələ bilərik bunun üstünə üzerinə də 7sin gəlir çünki irəli 7 addım ata bilər 70 atdım düzgün cavabımız B variantı Növbəti sualımız tam böyüldüm e, 8-ci sualdır Deyər 7 addım irəli 2 addım geri hərəkət edən bir adam cəmi 89 atdı 60sa geri neçə addım atmışdır Yenə irəli ilə irəli üzerinə gəl geri geri cəm elədi 9 atdım və 89-u biz bölürük 9-a düşür 9 dəfə qalıq qalır 8 geri addımların sayı 2 idi 9-u vurarıq 2-yə 18 amma bu 8 addımla 7-sin irəli gedirsə, 1-in də geri gedəcək. Üstünə 1. Gəlin baxaq. 1 atdım, 2, 3, 4, 5, 6, 7-sin irəli getdi, növbəsini geri gedəcək. Həmin o 8 qalıqdan 1-in də bunun üzərinə gəlirik. Cavabımız olur 19. Növbəti sualımız yenə həmçinin e, 9-cu sualdır. Deyir 7 atdım irəli, 2 atdım geri hərəkət edən bir adam 89 atdım 60dır. O ilk durduğu yerdən neçə atdım irəlidə dayanar. 7 irəli, 2 geri, cəm elə 9. 89-u bölürük 9-a. 89. 9 dəfə düşür. Qalıq qalır 8. İndi görək nə qədər qazancı var. 7-dən çıxırıq 2-ni 5. Yəni ilk durduğu yerdən bir dövrdə 5 atdım irəli düşür. 9 dəfə təkrarlanan da 9-u vurarıq 5-ə. 45. Bu 8 addımdan çəkək. 1 addım 2 3 4 5 6. 7-sini irəli gedir, 1 8. Geri qayıdır. Və 1 2 3 4 5 6 addımda burdan irəli düşə bilər. Olacaq 50 1 addım. Cavabımız C variantı. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualda deyir: 8 addım irəli, 3 addım geri hərəkət edən bir adam irəli addığı addımların sayı 40 olarsa, o cəmi neçə addım atmışdır? Demək, burada 8 irəli atır, irəli 3 geri gedir, geri gedir. Ə, demək, 8-lə 3-ü toplayırıq. 8-lə 3-ü toplayırıq. 11 atdım. Ağcər bu adam 40 atdım. Cəm oldu 11 atdım. Amma bizə deyir ki, irəli atdımların sayı ümumi 40dsa, 40-ı biz bölərik 8-ə. 5 dəfə bu təkrarlanıb və 11-i burarıq. 5-ə olacaq 55. 55 atdım, 60 olacaq. Növbəti sualımız 11-ci sualdır. 11-ci sualda da bizə deyir, 8 atdım irəli, 3 atdım geri getməklə cəmi e, geri atdımların sayı 30 olarsa. O cəmi neçə atdım atmışdır? 8-in üstünə 3 gəlirəm, olur 11 atdım. Və 30-u biz bölərik e 3-ə 10 dəfə təkrarlanıb bu hadisə. Və cəm addımlarımızın sayı 11dirsə, 11-i burarıq 10-a. 110 atdım, nə olacaq? 60 olacaq. Cavabımız B, B variantı. Növbəti sualımız 12-ci sualdır. 12-ci sualda deyir 8 atdım irəli, 3 atdım geri hərəkət edən bir adam ilk durduğu yerlə son durduğu yerin arası 66 atdım olarsa, o cəmi neçə atdım? 60-dır. Ee, biz burada yenə də 8 atdım e, irəli gedir. 3 atdım geri gedir. Cəm elədi 11 atdım. 8-dən də çıxırıq 3-ü ilk durduğu yerə dediyinə görə qalır 5 atdım. 60 atdım. E, burda e, fərqlilik yaranırsa 60-ı bölürük 5-ə qalır 12 və 12-ni biz vurmalıyıq 11-ə. 12 vurulsun 11. Bu da elə 132 atdım. Cəm atacaq 132 atdım. Növbəti sualımız 13-cü sualdır. 6 addım irəli, 2 addım geri hərəkət edən bir adam cəmi 79 addım 60-dırsa, o ilk durduğu yerdən neçə addım qabağa gedər? 6 irəli gedib, e, deməli 2 geri gedir. Cəm toplasaq 8 addım elir. İlk durduğu yerdən dediyinə görə 6-dan çıxırıq 2-ni, qalır 4 addım. İndi baxaq. 79-u biz bölərik 8-ə. E, demək, 9 dəfə düşəcək. 72 qalıq qalacaq 7. 9 dəfə təsir olunur. 4-ü vurarıq 9-a. 36. Amma bu 7 addımlan da demək, neçəsini irəli gedə bilər? 1 2 3 4 5 6-sını getdi, 7-sini geri qaytarır. 1 2 3 4 5 üstünə 5 gəlirik olur 41 atdım. Yəni e, ilk durduğu yerdən 41 atdım irəli düşə bilər bu adam. Həmişə əgər ki irəli atdımların sayı ilə qalıqlar çoxdursa, ilk durduğu yerdən soruşursa, həmişə qalıqları nə etmək lazımdır? Çəkmək lazımdır. 14-cü sualda da eyni sualın təkrarını bizdən soruşur. 6 atdım irəli, 2 atdım geri gedən iradama cəmi 79 atdım 60sa o irəli neçə atdım? Atdım 60dır. 6 ilə 2-ni topluyuruq 8 və 79-u biz bölürük 8-ə. 9 dəfə düşür, qalıq 7. 9-u vurarıq 6-ya. Üzərinə də bu 7 atdımdan 6-sın gələri. 60 atdım, nə olacaq irəli? gedəcəy. Növbəti sualımız 15-ci sualdır. 15-ci sualda da bu e, sualın gerisin bizdən soruşur. İrəli 6 addım, irəli 2 addım, geri hərəkət edən bir adam cəmi 79 addım atmış 60-sa o geriyə neçə addım atmışdır? Biz burada 6 ilə 2-ni topluyuruq, olur 8. 79-u bölərik 8-ə. 9 dəfə, qalıqda 7. Geri atımların sayını soruşur. 2-ni burağı 9-a, çünki geri 2-dir. 18. Amma bu 7-sə irəli gedə bilər. Bu 7 qalıqdan da 1-i bura gələ bilərik. 19 atdım. Nə olacaq? Geri 60 olacaq. C variantı. Növbəti sualımız 16-cı sualdır. 5 addım irəli, 1 addım geriyə atmaqla hərəkət edən bir adam irəli atdığı addımların sayı 50 olarsa, o ilk durduğu yerdən neçə addım irəli getmişdir? Biz e, ilk öncə 5-in üstünə gəlirik 1-i olur 6. Bu cəm addımda 6 addım. Ağər deyir ki, o irəli atdığı addımların sayı 50 olarsa, 50-dən 50-ni bölərik irəli addımların sayına. Şur 10 dəfə. Bunu saxlayarıq yadda. 5 irəli gedir, 1 geri gedir. Qazanc qalır burada 4. Və 4-ü vurarıq 10-a 40 atdım. Demək, 16-cı sualda 40 atdım olacaq bizim ilk durduğu yerdən. Cavabımız D variantı. Növbəti sualımız 17-ci sualdır. 17-ci sualda deyir 7 addım irəli, 1 addım geri atmalla hərəkət edən bir adam cəmi 77 addım atmışsa, o irəliyə neçə addım atmışdır? 60-dır. 7 üzərinə gəl 1, 8 addımıdır. 77-ni biz bölərik 8-ə. 9 dəfə qalıq qalacaq 5. 9*8=72, qalıq qalacaq 5. Və irəli addımlar bizdən soruşursa, 9-u vurarıq 7-yə. 63 üstünə də 5-i gələrik. 68 atdım. Cavabımız A variantı. Növbəti sualımız 18-ci sualdır. Dər 8 atdım irəli, 1 atdım geri atmaqla hərəkət edən bir adam cəmi 99 addım atmışsa O yerə neçə atdım? 60dır. 8 irəli gedir, 1 də gəlir üstünə geri. 9 atdım. 99-u bölərik e, 9-a. Çüşəcək neçə dəfə? 11 dəfə. Və 11-i 1-ə vurarıq. 11 atdım. Geri 60 olacaq. 18-də A variantı. Növbəti sualımız 19-cu sualdır. Deyir, 5 gün çalışıb 2 gün dincələn işçi. Deməli sualımız belə idi ki, 5 gün çalışıb 2 gün dincələn işçi işə başladığından 153 gün sonra neçə gün dincəlmiş olar? Bu adam 5 gün işləyib, 2 gündə dincəlib. 7 gün bir həftədə 7 gün zamanı gedib. 153-ü bölürük 7-yə. 21 dəfə düşür və qalıq qalır. Qalıq yox. Dincəlməmiş günləri bizdən qalıq. Deməli 147 6 gündən qalıq qalır. 21-i vururuq dincəlməmiş günlərin sayına, 2-yə. Düşür 42. 6 gündən də 1 günün dincəlmiş olacağı. 42-nin də üstünə gələcək biri olacaq 43 gün. Növbəti sualımız 20-ci sualdır. Və 20-ci sualda bizə deyir ki, 5 gün işləyib 2 gün dincələn bir işçi 365 gündə neçə gün dincəlmiş olar? Demə burda yazacağıq 6 gün. Dem, 5 gün işləyib, 2 gün dincələn bir işçi 365 gündə neçə gün dincəlmmiş olacaq? 5-in üstünə gəlir 2-ni, elir 7. 365-i biz bölərir 7-yə. Burada da düşür 52 həftə, qalıq qalır 1. 52 gün, 52 gün düşür və qalıq qalır 1. İndi bizdən nəyi soruşur? deyir ki, neçə gün dincəlmiş olar. 52-ni, 52-ni vurarıq 2-yə. Olacaq 104. Cavabımız olacaq 104, C variantı. Növbəti sualımız 21-ci sualdır və 21-ci sualda da bizə deyir ki, 6 gün işləyib, 1 gün dincələn bir işçi 365 gündə neçə gün işlənmişdir? 6 günün üstünə 1 gün gəlir 7 gün. 365-i biz bölərik 7-yə. 52 dəfə düşür, qalıq qalır 1. Və 52-ni, 52-ni biz vuracağıq e, deməli 6-ya üstünə də qalıq 1i gələcək. Olacaq 313 gün işlənmiş olacaq. Cavabımız C variantı. Növbəti sualımız 22-ci sualdır. 2 gün işləyib, 1 gün dincələn bir işçi 1 ildə 365 gün neçə gün dincəlmiş olar? 2 gün işləyib üstünə də 1 gün dincəlibsə 3 dəfə 3 gün gedib. Bunun zamanı 365-i biz bölürük 3-ə düşür 121 gün. Da qalığa baxmırıq. Elə bunun dincə, dincələcəyi günləri bizdən soruşur. 121 gün dincəlmiş olacaq. Çünki bir gün dincəlirdi. 121-i 1 də vururuq 1-ə. Cavabımız A variantı. Növbəti sualımız 23-cü sualdır. 23-dədir. Həftənin 4 günü işləyib, 3 günü dincəlir. Oldu 7 gün. 365 gündə neçə gün işləyər? 365-i bölərik 7-yə. E, düşəcək 52 dəfə qalıq qalır 1. İndi bizdən nəyi soruşur? Deyir ki, neçə gün işləyər? 52-ni burarıq 4-ə 208 və qalıq 1 gün də gələrəm üstünə 209 gün nə olacaq? 209 gün işləmiş olacaq. Cavabımız B variantı. Bu tipli videoların davamlı gəlməsini istəyirsinizsə, zəhmət olmasa kanalımıza abunə olun ki, Hər video izahlardan xəbərdar olasınız və video izahlarda paylaşmağı unutmayın.